yaratmışız ki, biz o Azərbaycan müasir Azərbaycan qrafikasının inkişafına kömək eləyik. Bəli, az öncə qeyd etdiyimiz kimi, kifayət qədər yun var. Amma alan yoxdur. Fermerlər xeyli müddətdir ki, bu problemdən əziyyət çəkir. Səbəblər müxtəlifdir. Əsas odur ki, həlli yolu da var. Və daha doğrusu, demək olar ki, problem artıq həllini tapıb. Fermerlər, narahat olmayın, yunu sizdən kifayət qədər normal qiymət alacaqlar. Bazarda alıcısı yoxdur. Qalır qapıdan, əbim, kimsə toy eləyəndə, istəyəndə belə veririk, istəyəndə də qalır qapıda. Bərdəli fermerlər deyir ki, onların min bir əziyyətlə saxladıqları xırda buynuzlu heyvanların yunundan gəlir əldə etmək olmur. Alıcısı olmayan yun zirzəmlərdə saxlanılır. Yun məsələsi problemdir. Qırxırıq alan olmur. Bazara parıq alan yoxdur kiri yunu. Baxan da yoxdur. Əlbəttə bir fabrik olsa, bir zavod olsa adam apar, təhvil verər. Yunun alıcısının olmamasından narazı fermerlərə şad xəbər var. Azərxalça Səhmdar Cəmiyyəti əhalidən və təsərrüfatlardan yun tədarük edib yun istehsalına başlayacaq. Azərbaycanda yun əyirici boyaq fabrikinin və tədarük məntəqələrinin yaradılması heyvandarlığın inkişafına da öz təsirini göstərəcək. Kirli yun yuyulandan sonra xam yun kimi də satılacaq və gələcəkdə yun məhsulu elə bir məhsuldur ki, ondan müxtəlif çeşitli məmulatlar hazırlamaq olar. Biz onlar da düşünürük ki, məsələn, keçə istehsalını Azərbaycanda tətbiq edək, yun parçaları ola bilər, maşın xalçaları, deyək ki, sənaye suyundan hazırlanmış bu xalçaların da hamısını, yəni yundan müxtəlif çeşitli, 100-ə qədər məhsul istehsal etmək olar. İplik istehsalı üçün yararlı olan 1500 ton yun gələn ildən burada tədarik ediləcək. Fabrikdə istehsal olunacaq yun nəinki daxili tələbatı ödəyəcək, hətta ixrac imkanı da yaradacaq. Yəni, burada istehsal olunan təmiz yun xammal kimi satışa da çıxarılacaq. Bununla da fermerlərin yun satış probleminə bir dəfəlik son qoyulacaq. Yeni fabrik işə düşdükdən sonra idxaldan asılılıq tamamilə aradan qaldırılacaq. Bu, fermerlərə əlavə qazanç mənbəyi olacaq. Ölkəyə isə valyuta gələcək. İl ərzində 1500 ton kirli yun qəbul edəcəyik. Bu kirli yundan biz ildə 375 ton iplik istehsal edəcəyik. İş yerlərinin sayı artır və Azərbaycan bir dəfəlik xalçaçılıq sənayesini qurur. İdxaldan tam asılılıq aradan qaldırılır. İstehsal olunan xalçalar da xarici ölkələrə satılır. Əvəzində valyuta gəlir. Artıq yun əyirici boyaq fabrikində yunun qəbuluna başlanılıb. Tədarük edilən yunun 1 kiloqramı isə 2 manat müəyyənləşdirilib. Gələn ildən işə düşəcək fabrikdə artıq hazırlıq işlərinə start verilib. Belə ki, fermerlərdən əldə olunan bu yunlar növ və sortlarına görə çeşidlənmə həyata keçirilir. Burada çalışacaq işçiləri isə Türkiyəli mütəxəssislər təlim keçirlər. Dövlət başçısının tapşırığına əsasən 2017-ci ilin dekabr ayının 15-də təməli qoyulan yun əyirici boyaq fabrikinin tikintisi artıq başa çatdırılıb. Yun əyirici boyaq fabrikinin 2020-ci ilin mart ayında istifadəyə verilməsi nəzərdə tutulub. Zümrüd Tahirqızı, Vicay Cahangirli, ATV Xəbər. Sabaha proqnozlaşdırılan hava haqqında məlumatı